SSR zamanda bütün respublikalarda izlənən məşhur Zaman, yəni Vremya xəbərlər proqramının 1991-ci ilə aid buraxılışı üzə çıxıb. Axər.az xəbər verir ki, 1991-ci il 14 mart tarixinə aid sözü gedən proqram SSR lideri Miqail Qarbaçovun Dağlıq Qarabağda yaşayan Azərbaycan xalqına müraciəti ilə başlayır. Müraciətdə bildirilir: "Əziz yoldaşlar, mən sizə məsuliyyətli və həyəcanlı zamanda müraciət edirəm. Ölkəmizdə, o cümlədən millətlərarası münasibətlər sferasında başqından böyük dəyişikliklər çətinə gedir. Təəssüf ki, insani qurbanlarla nəticələnən ağır konfliktlərdən qaçmaq mümkün olmayıb. Artıq 4-cü ildir ki, Dağlıq Qarağabğda sülh yoxdur. Atışmalar gürlüdədir, insanlar ölür, qarşılıqlı yadlaşma artır. Bundan sonra nə olacaq? Mən başa düşürəm ki, incikliq, qəzəb və qarşılıqlı intiqamla zəncirvari reaksiyanın qarşısını almaq asan deyil, amma bunu saxlamaq lazımdır. Burada reallıqdan çıxış etmək vacibdir. Dağlıq Qarabağ Muxtar Vilayəti Azərbaycanın ayrılmaz hissəsidir. Burada SSRİ və Azərbaycan Respublikası konstitusiyası işləkdir. Burada ermənilər və azərbaycanlılar birlikdə yaşayır və çalışırlar. Tarix belə əmr edib və bundan heç yerə getmək mümkün deyil.